Düşman sizinle necə rəftar elədi? Biz öz işimizə cavab deyik. Günahkar mənəmsə, səhvimi düzəldərəm. Susuzluqda məhv olmamış, işi qurtaraq. Nə qədər ki qolumuzda qüvvə var, vuruşacaq, əşək. Kim su istəyirsə, qılınc götürsün, vuruşsun. Susuzluqdan həlak olacaqsınız. Vuruşsanız, sağ qalmağa ümidiniz var. Nə qədər gücünüz var, vuruşun. Vuruşun. Amma Fərat suyu üçün yox. Şəriət uğrunda vuruşun. Su üçün yox. Haradasan, Vəlid? Nəyə qulaq asırsan belə? Qulaq as, qulaq as. Eşidirsən? Dəvə səsidir, bir də suyun səsi. Deyəsən bunun başını gün vurur. Sakit! Bize hücum edirlər! Bunlar xəbərsiz gözlənilmədən hücum ediblər. Biz hücumu gecə gözləyirdik. Malik üməyi evladların hamısını bir-bir qırmasa əl çəkməyəcək! Əmoğlu çıdıq aradım.
Haris! Seni kim vurdu? Geri çekilin! Kardeşim! Haris! Haris! Arkadan vurdular. Arkadan. Kim vurdu kardeş? Görmedin? Tanımadın? Haris. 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 Heres. Belin sındı.